sen halkına her zaman yenilmez dayak oldun. Sen gençlerin yolunda sönmeyen çırak oldun. Sen halkına her zaman yenilmez dayak oldun. Sen gençlerin yolunda sönmeyen çırak oldun. Azərbaycan xalqının dəstəyini hiss etmişəm. Bu dəstəyə arxalanmışam. Azərbaycan xalqı bir daha sabitliyə, inkişafa, tərəqqiyə, müstəqil siyasətimizə səs verir. Azərbaycan gənclərinə mən üz tutub deyirəm. Ölkəmizin gələcəyi sizin əlinizdə olacaq. Bugün yetişən gənc nəsil Azərbaycanı gələcəkdə idarə edəcək, xoşbaxt gələcəyə aparacaq. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!